Əleykum qa. Nə var, nə yox, vəziyyət zat. Ya Allah, kefin alın. Dalgadan al, nə tərsən? Dedilər ki, bu sizdə satdıq Bəli, heyvan bəli, var. bəli. Neçə başdır qaldı? 150 baş heyvandır qardaş oğlu, 150 baş 150 baş. Hə, Bəli, dostlar, doğrusu dana baxın. qardaş oğlu, deyə görürsən. Bunlar nədir? Bunlar yetikdir, Bəli, bəli, boğaz balalıdır. heyvanlardır. Hə, Doğu, bir 15-ə yaxında doğu, 15 dənəsi də doğu, hə. 15 dənəsi də doğu. Çoxu da qızıl yelini. Bunlar şişəkdə 1 2 3. Bəli, bəli, 1 2 3. Hə, dostlar, baxın, bax beləncə toğlulardır, şişəklərdir. Bax görürsünüz. Heyvandakın yetik yerində, bax, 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 bu yerində. Allah özər kimi alsın, ona çox-çox xeyir versin. 150 heyvandır qa. Hə, heyvan da bir üzdən doğuşur. Bax, bu axşam ikisi doğub. Heyvan bax belə yetik. Bax, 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 belə yetik heyvan axtaranlar əlaqə saxlasın, əlaqə yaratsın, gəlsin alsın da. O doğanlardan heç ikiz doğanı varmı? Hə, biraz qarızlar 200 qardaş. Deyə bax bu cütlər eləmi? Hə, onlar 200. Hə, dostlar, heyvandakın ikiz doğur. Əlaqə yaradıb inşallah əlaqə saxlayıb gəlib ala bilərsiniz. Deyə bax, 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 qomural mürçəmli şişək bax balalıdır, bax balası budur. Bax birinci qarın şişəkdir. Bax, bax, bax balalıdır, balası budur. Deyə bax bunlar da toğlu şişək. Bax beləncə qarnı boğaz heyvanlardır. İnşallah əlaqə yaradıb əlaqə saxlaya bilərsiniz. İkisi də doğu deyil orada. Deyə ikisi də bax, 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 bax doğub gətirir.